Müğənni Gülay Zeynallı həyat yoldaşı Kamil Zeynallıdan boşanması ilə bağlı xəbərlərə münasibət bildirib. Media Post xəbər verir ki, sənətçi bu barədə MTV Azərbaycanda yayımlanan ondan sonra verilişində danışıb. Müğənni boşandığını üstü örtülü olsa da etiraf edib. Hər kəs reytinq istəyir. Bu jurnalistlərin işidir hakkında yazılmalıdır. Amma düşünmək lazımdır ki, bu insan axı tək deyil. Bunun anası, ailəsi var. Bir insan nə yaşayırsa, alnına yazılan qismətdir. Bunu heç kim poza bilməz. Gedirəm, ayağım büdrəyir. Deyirəm ki, belə də olmalı imiş. Bunları qəbul edirəm. Məcburam. Elə şeylər yazılır ki, aləm pis olur. Qeyd edək ki, Gunay Zeynalov idmançı həyat yoldaşı ilə 2010-cu ildə ailə qurub. Onların Sahil adlı qızları var. Ötən gün isə Parla.az saytı cütlüyün boşanmasını təsdiq edən foto sənəd yayıb.